müştərimizin sifariş etdiyi bazarlıqlar artıq hazırdır. Gəncə doğasıdır, narsokudur, nane suyudur, cənnət almasının mürəbbəsidir, qoz mürəbbəsidir. Xoruzların narla qovurmasıdır. Təzə-təzə bişirilib göndərəcəyik. Gəncə göyləri də bir paket kənd yumurtasıdır. Gəncə paxlavasıdır, təzə bişirilmiş bağ qoz ləpəsi ilə. Ətli piraşqidir, çovdar çörəkdir, təndir çörəkləridir, meyvə tərəvəzlərdir. Müştərimizin özünü seçim etdiyi məhsullardır hər biri. Hər biri seçimə və keyfiyyətli məhsullardır. Təbriz üzümüdür, dağ moyruğu, qırmızı moyruqdur, çox dadlı və çox gözəl ətri var. Yuxasıdır. Sümüksüz dana ətidir. Bu cür çəkilmiş, ət maşından çəkilmiş sümüksüz ətdir. Bu da müştərimizin istəyinə uyğun hazırlanıb. Dorğanmış bel ətidir. Kənd çolpasıdır. Demiyorlar ki, sifarişlərimiz artıq hazırdır. İnşallah göndərəcəyik müştərimizin. Sifarişləri yüksək səviyyədə hazırlanıbdır. Hər bir məhsul seçmə və keyfiyyətli formada hazırlanırıq. Müştərimizə təqdim olunacaqdır.